havaya tabi olmaq, Quran sünnədən üz döndərmək. Havaya tabi olmaq. Allah Subhanahu taala deyir ki: "Fə illəm yestecibu leke fa'lam enma yettəbi'un ehwa'uhum." Sözbəs burada kitab əhlindən gəlirdi ki, yəni xüsusən də yəhudil xristianlardan. Eee peyğəmbərə səma Allah təala deyir ki, onlar sənin dediyinə cavab verməsələr, yəni sən onlara tələ belə də, səhər cavab verməsələr, yəni daha doğrusu verməyəcəklər, onda bil ki, onlar havalarına tabedlər. <laughs> havasına tabe olan kəsdən azğın kim ola bilər? Yəni Allah Subhanahu Taala'nın hidayətindən başqa olaraq hidayəti qara qoyub öz havasına tabe olan kəsdən azğın kim ola bilər? Qəssas surəsi 50-ci ayə. Başqa ayədə Allah Taala deyir ki: "Əfray temenetekəzə ilahuhu hawahu və adallahu 'alim". Öz ilahını havasını özünə ilah götürəni gördünmü? Allah Taala onu ilm üzərində azdırdı və onun qulağına gəlbinə möhür vurdu və onun gözünə pərdə çəkdi və mən yəhdīhi min bədi llah Allahdan sonra kim hidayət verə bilər heç kim əgər Allah subhənə və təala bir nəyə hidayət versə onu azdın olmaz bir azırdığına da hidayət verən olmaz vəl bidəu innə mə hiya nəsijul həva al-müttəbə deməy e, bidət nədir bidət tabu olunan havadır mislindədir ona oxşuyur insan yani cehap havasına tabi olur. Bu misilde olan bir şeydir.